Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Mən fırlanma cisimləri mövzusundan bir nömrə ayırdım. İzahımdan ötəri. Deyilir ki, tərəfi a santimetr olan kvadrat. Mən burada kvadrat çəkdim. Tərəfi a santimetrdir. A yazdım. Ve kvadrat öz tarafı etrafında fırlanır. Tabii ki kvadrat öz tarafı etrafında fırlanırsa silindir cızır. Böyle. Silindir cızır. Ve sual beledir. Silindirin tam sahtinin sahesi, yani kürenin setinin sayesinde beraber olarsa kürenin radyusunu tapın. Silindirin tam setinin sayesi düz soru 2 pi rh üstekel 2 pi r kvadrattır. Ve r silindirin oturacağının radyusunu gösterir. Bizim silindirin oturacağının radyusu a'dır. H silindirin hündürlüğünü gösterir. O da A'dır. İndi düz durumumuzda R harfinin yerine A yazak. H harfinin yerine de A yazak. Yazdım. Ve silindirin tam setinin sayısı 2 pi a kvadrat üstekal 2 pi a kvadrat oldu 4 pi a kvadrat. Şimdi deyilir ki, tekrar edirəm sualımızı, silindirin tam setinin sayısı kürenin setinin sayısına beraberdir. Şimdi kürenin de setinin sayı düsturu 4 pi r kvadrattır. Bəli. Bu kürenin setinin sayı düsturudur. Aydındır mı? Şimdi bunları beraberleştirmek lazımdır. 4 pi a kvadrat beraberdir. 4 pi r kvadrat. 4 pi'ler ihtisar. R kvadrat beraberdir a kvadrat. R beraberdir a. Yani R kürenin radyusunu gösterir. Bila. Zahbadır. Asan ve maraqlı. Əslində vurulama cisimleri ümumiyyətlə çox maraqlıdır. Çox maraqlıdır. Mən ola bilər. Baxaram da indi bəyənmələri sayına. Vurulama cisimlerini əlbəttə təqdim etmək istəyərdim. İzləyicilərə. Həll yolları ilə. Bu qədər. Sizə vurular.